Ketrin Kalonlanın səfəri əslində bir sıra məsələləri bir daha ortaya qoydu və Azərbaycan tərəfi ilkin növbədə açıqladı ki, biz bu 2 il yarım ərzində Fransanın Ermənistana qarşı hər hansı bir çağırış etdiyini müşahidə etmədik. Daha sonra Ketrin Kalonla getdi Ermənistana və yenə də müxtəlif qərəzli açıqlamalar verildi və Azərbaycan güya Ermənistanın ərazi bütövlüyünü pozur dedi. Əslində Fransanın hazırda aktivləşmək istədiyi bir vaxtda bu açıqlamaları necə şərh eləmək olar? Fransanın Bakıdan sonra Ermənistana gedib Azərbaycan əleyhinə bir daha bəyanatlar səsləndirməsi təəccüblü deyil. Çünki Fransanın siyasəti Azərbaycana qarşı, regiona qarşı siyasəti mərkəzdədir, yəni o görünən tərəfdir. Və Fransanın Xarici İşlər Nazirinin səfərinin pərdəarxası bir neçə məqamlar var. Mən istərdim ona toxunum. Ola bilsin bu təzadlı görsənəcək, ola bilsin bu nisbətən başqa cürə qarşılana bilər, amma istərdim ki, bir məqama toxunum. Fransa Ukraynada Rusiya ilə toqquşur. İndi görüntü hal-hazırda elə təqdim olunur. Amma Fransa birdən-birə Qafqazda Rusiyanın maraqlarının ifadəsinə çevrilir. Nə baxımdan? Fransa Xarici İşlər Naziri hələ bu görüşdə də, bu son səfərində də Laçındakı o nəzarət buraxılış məntəqəsində Rusiya sülhməramlarının olmasını bildirir və deyir ki, israrla deyir ki, bu üç tərəfli bəyanatın da əsaslarından irəli gəlir. Amma birdən-birə nəyə görə Fransa, yəni Rusiya ilə maraqları toqquşursa Ukraynada və birdən-birə Qafqazda Rusiyanın maraqları yada düşür. Bu o deməkdir ki, Fransa üstörtülü şəkildə mesaj verir ki, Rusiya Qarabağda sülhməramları otursun əbədi olaraq və nəzarət etsin. Fransada, Ermənistanda istədiyi oradan yüklərin daşınmasında fəal iştirak etsin. Həmçinin Fransa istəyir ki, Ermənistana Azərbaycanla sərhəddə silahlı dəstələr gətirsin Fransa dövləti adından. Amma bunu özü açıqlamır. İndi bunu Ermənistan tərəfdən açıqladı. Nə, çünki Armen Qriqoryan, biz Təhlükəsizlik Şurasının baş katibi, o öz başına o sözləri demir ki, müddət uzadılmalıdır Avropa müşahidə missiyasının, silahlar olmalıdır, bizim təhlükəsizliyimizə təhdidlər var Güya Azərbaycan tərəfdən. Amma bu Fransanın təşəbbüsüdür, Fransanın dediyi sözlərdir, sadəcə olaraq Ermənistan tərəfdən dedi. Yəni hesab edirsiniz ki, Qriqoryanın əslində həm Rusiya sülhməramları ilə bağlı, həm ümumiyyətlə təhlükəsizlik məsələləri ilə bağlı dediyi bütün fikirlər qərbə meyilliliyinin əlamətidir və Fransanın diktəsi ilə səslənir. Həm qərbə meyilinin əlaməti, həm də burada Fransa bir Rusiya oyununu da biz görə bilərik. Fransa, yəni çalışdığı, daha doğrusu qarşıya qoyduğu əsas məqsədlər və ən çox da bu istiqamətdə çalışır ki, Qarabağda hələ ki Rusiya sülhməramları qalsın, Rusiya sülhməramları orada bütün səlahiyyətləri əlinə alsın, əsasən də o Laçın dəhlizində. Çünki Azərbaycan hazırda nəzarət buraxılış məntəqəsinin orada quraşdırması və bütün növ yüklərin, mülkü maşınların, texnikanın, hər bir şeydə, yəni nə ki, təbii ki, qeyri-qanun olacaqsa bunun dərhal cavab verəcək, bu geri qaytarılacaq və yaxud da hansısa qanun çərçivəsində buna cavablar veriləcək və qarşı alınacaq. Amma Fransa istəyi budur, yəni Rusiya otursun orada sülhməramları. Axı biz 2 il yarım ərzində istəyir Rusiya ki, burada onlar nəzarəti ələ götürsün, sərhəddə də Fransa gətirsin, öz qoşununu töksün. İndi söhbət böyük qoşundan getmir, ən azından müşahidə missiyasının... Avropa İttifaqı missiyasının tərkibində axı Fransız jandarmlarının olduğunu var, da onlar istəyir daha çox, bunlar sayı daha sayı çox alsın, həm müddəti çox olsun. Yəni, biz necə deyim? Fransa ilə Rusiyanın Qafqazda belədir də, yəni əsas istəyi nədir Fransa? Rusiya otursun əbədi olaraq sülhməramlı şəkildə Qarabağda, Fransa da əbədi olaraq gəlsin Ermənistanda silahlı, yəni ordu şəkilində Azərbaycan sərhədini bütövlükdə nəzarətdə saxlasın. Bax, yəni pərdə arxası məqam budur. Ona görə də Fransanın Azərbaycana nə qədər səfəri olsa da, Xarici İşlər Nazirliyi səviyyəsindən Fransanın Azərbaycana qarşı siyasəti dəyişməyəcək. Yəni dəyişməsi də gözlənilən deyil, amma biz yəni Azərbaycan öz siyasətini davam etdirir. Azərbaycan bilirlər ki, qarşıya qoyduğu məqsədləri addım-addım çatır, verdiyi bəyanatları bir-bir həyata keçirir. Bax, bu dəqiqə hal-hazırda Laçındakı o sərhəd buraxılış məntəqəsinin ətrafında o Fransa tərəfdən narahatçılığın kökündə bu dayanır. Bax, onlar bu baxımdan narahatdırlar.